Mən Qafurov Məcidə, mənim oğlum Yunusov Ağabeyk, Payar Tumandagi 75-ci məktəbdə 8 sinifli oqidi. Keçə Xocatxanaga barib kiliyətkəndə, zvonok çalınıb, dərs başlanıb qapdı, matematika fəni ekən, ustazı nəmə üçün dərsə keçikdin deyib, qolda tayağı barəkən, oyaqlarına urubdi, bir də cürə çəsimlə iki oyaqən. Oyaqlarını mamakalaq bu pulqarıb gitgən, mənə qoruyunuzə. Yunusovlar şiddəmə uğradım. Ustazlarına urmayın, məlum desə, ondan bətər urubdi. Bir də tayağı sınıb gedib, ikincisini ab urubdi. Sınıfdəgi qızlar bollardı aldı da, şərmandasını çıxarıb, əyə. Mən məlum şünə-şünə urdu, Xocatxanaga barib kiliyətkəndə dərsdən gərtəkkənə keçikdi, həli indi boşdəkən əkən deyidi. Nəmə üçün uradı? Mən bollarımdur, məktəbkə oqış üçün cürətəmən. Ustazdan dərs olsun, tarım olsun deyib, mən ustazları ursun deyib, məktəbkə cürətək qoymayın heç kim bolasını. Nəxat ki, şünçəlik, vəxşi dərəcədə uruş, şünçəlik mümkün mü? Bunu çorasını kuruyetken bir insan var mı? Çorasını kuruyunuzdur. Buna kadar vahşi ustazlar bize bir kere gelmez.